Burada şam kəsmək dəvri. Görək indi. Buradan da çəkəd eləyik. Gözəl yerlər. Bax, bura Şam kəndi mərkəzi, bura bağlı. Başlayalım. Bura yəqin məktəbin bağıdır. Burada məktəbdən aşağı çay. Məktəbin arxa tərəfidir. Bu ağaçlar da kök ağacıdır dəsə. Bax, burada belə bir dəmir var. Türk ağaçlarıdır. Burada məktəbin bağı da yəqin. Məktəbin o vaxtı tikilən pəncərənin üstünə baxdı. Məktəbin içi. Burada məktəbin üçün yoldan çəkirəm.
Bu məktəbin içidir. Bir anlıqda mən özüm Şamkəndin məktəbində görüm. Bütün ölənlərimizə rəhmət eləsin. Şəhidlərimizə rəhmət eləsin. Burada bizim Şamkənd məktəbi. Allah bizlərə bu məktəbdə gəlib oxumağa qismət eləsin. Bizlərə dəndə gələcək nəsələ qismət eləsin bu məktəblərdə dərs alsınlar.